Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Beyləqan rayonunda ağır yol qəzası baş verib. Oxu24.com-un məlumatına görə hadisə Binnətli kəndi ərazisində qeydə alınıb. Belə ki, VAZ markalı minik avtomobili Mercedes Sprinter markalı avtomobillə toqquşub. Qəza nəticəsində 2 nəfər ölüb, 2 nəfər isə yaralanıb. Yaralılar Beyləqan Mərkəzi Rayon Xəstəxanasına çatdırılıb. Hazırda ölən və yaralananların şəxsiyyəti dəqiqləşdirilir. Faktla bağlı araşdırma aparılır.